Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağda yaşayan ermənilərin liderlərinə müraciət edib. Türkiyə Özstan Azərbaycan mediasına istinadən xəbər verir ki, qondarma rəhbərləri pozucu bəyanatlar səsləndirməməyə və rəsmi Bakı ilə müzakirəyə çağırıb. Paşinyanın sözlərinə görə Xankəndindəki hökumətin məsələlərə reaksiyası Qarabağdakı erməni əhalinin mövcud vəziyyətinə asimetrik olmalıdır. O əlavə edib ki, son illərin hadisələri, onların dərin mənası və səbəbləri o baxımdan nəzərə alınmalıdır ki, vəziyyətə verdiyimiz qiymətlər faktlara əsaslanmalıdır. Bu baxımdan ilk növbədə vəziyyəti daha da çıxılmaz vəziyyətə salan siyasi bəyanatlardan çəkinmək lazımdır. Çünki son məqsədə nail olmaq üçün aydın ideyalarla müşayiət olunmayan bəyanatların heç bir faydası yoxdur, Paşinyan vurğulayıb. O, Laçın dəhlizinin bağlanmasını təxribat adlandıraraq bildirib ki, məqsəd hərbi qarşıdurmanın baş verməsidir. Bu təxribat xarakterli məsələnin həllinə kömək edəcək tədbirlər görülməməlidir, deyə Paşinyan separatçı liderlərə xəbərdarlıq edib.